Sen şu çıkarımdan sonra çıksın. Almıyor. Ya, deməli bir şəriət məsələsi, deməli hər dəfə də deyilsə, yenə də deyilməlidir. Rəcəb, Şaban ayı gəlir içindir. Bəzi mömin qardaşlarımız namazla orucu qarışdırır bir-birini. Deməli, şəriətin hökmü belədir. Burada ixtilaf yoxdur bu məsələdə. Əgər şəxsin boynunda keçmiş Ramazan ayının qəzaları varsa, o adam Rəcəb Şaban ayının orucların tutmağa ixtiyarı yoxdur. Həmən ayda qəza tuta bilər. Əgər oruc tutmaq fikri varsa, qəza tuta bilər. Amma Şaban ayının orucunu tuturan atamın əvəzindən, anamın əvəzindən, öz əvəzindən olmaz qardaşlarına. Niyə? Çünki boynunda keçmiş Ramazan ayının qəzaları var. Amma şəxsin boynunda vacib namaz var. Məsələn, 10 ildir namaz qılan deyildi, Allah hidayət elədi, başladı namaz qılmaq. İndi 10 ilin bu adamın boynunda namazı var. Bu adam nə ilə məlidir? Gecə namazı qıla bilərmi? Təhiyyət-ül məscid namazı qıla bilərmi? Ziyarət namazı qıla bilərmi? Bəli, qıla bilər. Boynunda qəza namazı olan müstəhəb namaz qıla bilər. Boynunda Ramazan qəzası olan müstəhəb oruç tuta bilməz. Yəni, müqayisə eləmək yeri yoxdur. Orada da olarsa, burada da olar, yox. Fərqli-fərqli durumdur. Yenə təkrar edirəm. Şəxs əziyyət çəkir, oruç tutur, niyyətində diqqətli olsun. Onsuz həmən gün orucsan. Müstəhəb niyyəti ilə oruc tutmayacaqsan. Keçmiş Ramazan qəzamı tuturan qürbətən ilə Allah və bismillah orucunu tutsun. Salavat zikri verir.